Salam əziz Instagram izləyicilərimiz, bugün sizə aşı doğrayıcının istifadə qaydasını göstərəcəyik. 300 watt gücə malikdir, 1,8 litrdə həzmə malikdir, 4 almaz bıçaqdan ibarətdir. Xırda doğranmış belə bir ətlərimiz var, atacaq içinə. Soğanımızı da atırıq içinə, qapağını bağladıq. İlk önce birinci sporcudan yumurta. Ve buyurup bakabilirsiniz. Ətimiz tam çekilmiş hala geldi. Hazır.